Sabahınız xeyir olsun. Günə doğru ikinci saatinə başladı. Bizə bu andan qoşulan tamaşaçılarımız, hər kəsə xoş əhval ruhi arzu edirəm. Diqqətiniz bizdə olsun. Birinci saatimizi qaçırmışsınız, ikinci saatimizi sona qədər izləyin və qaçırmayın. Biz hal-hazırda idmançılardan danışacağıq. Dünən verilişimizdə idmançılardan söhbət açmışdıq və Şəki idmançılarını təqdim etmişdik. Onların uğurlarından danışmışdıq. Hansı ki, karate üzrə Azərbaycan çempionatında onlar müxtəlif yerlərə sahib olmuşlar. Birinci, ikinci, üçüncü və s. Məhz biz də onları bura çağırdıq, təbrik etdik və uğurlarını bütün tamaşaçılarla bölüşmələrinə şərait yaratdıq. Bugün də idmandan danışacağıq. Bugün də Azərbaycanda karate üzrə keçirilən çempionatda yer qazanan idmançılardan danışacağıq. Ancaq bu dəfə bir qədər fərqli. Çünki qonaqlarımız İsmayıllıdan dəvət olunub. Biz istədik ki, İsmayıllı idmançılarının da uğurlarını günə doğumun efirində sizə təqdim edək. Qonağımızı sizə bir daha tanıdım. İsmayıllı rayonunun baş məşqçisi, dünya çempionu, ikinci dan qara kəmər ustası Bəhram Qəhrəmanov. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Və uşaqları siz özünüz təqdim edərsiniz. Mən qeyd edirəm ki, siz bir dəfə də bizim verilişimizdə olmuşdunuz və biz sizin idmançıların uğurlarından danışmışdıq. Nə gözəl ki, yenidən gəlmisiniz. Xoş gəlmisiniz. Sabahınız xeyir, uğurlarınız bol olsun. Əvvəla hər birinizi salamlayıram. Qarşıdan gələn Noruz bayramınız mübarək olsun. Bütün Azərbaycanlıların hamısını Noruz bayramı münasibəti ilə təbrik edirəm. Bizim elə bil 11-i, 12-si Respublika çempionatı keçirildi bu ayın. 4 dənə birinci yer oldu uşaqlar gətirildilər kontakt karate üzrə. Zərbəliyev Nail, Əsgərov Eşqin, Səlimov Qadir, Balakı, birinci yer baxmayaraq ki, Balakı təzə başlayıb fəaliyyətə çox qəşəy də döyüşdü, yüksək səviyyədə döyüş göstərdi. 4 dənə birinci yer gətirdilər, o biri idmançılar ikinci, üçüncü yerlə kifayətləndilər. Komandamız təbii ki, yəni idmançı çox iştirak edirdi. Bu an elə bil 13-14-də İsmaildə Qozürdən Respublika çempionatı keçirilirdi. Orada da 3 dənə birinci yer bizim komanda götürdü. İkinci yerə də layiq görən oldu, üçüncü yerə də layiq görülən oldu. Çox yüksək səviyyədə uşaqlar məşq edirlər, hazırlaşırlar. Keçən dəfə də qeyd elədik verilişimizdə. Yəni uşaqlar inşallah aprel ayında, aprel ayının axırında universal döyüş üzrə beynəlxalq turnir keçiriləcək Ağdamda. İnşallah o yarışa hazırlaşırlar. Yəqin ki, orada da yüksək səviyyədə çıxış eləyərlər. İnşallah. Hər halda bu uğurlarda yəqin ki, bir məşqçi kimi sizin Bayram müəllimin də uğurları var. Əlbəttə ki, zəhməti var. Əlbəttə bu çox mühüm məsələdir. Məşqçinin hazırlığı, uşaqları, idmançıları psixoloji olaraq hazırlaması və s. Gəlin biraz idmançılarımızı da tanıyaq. Mən mikrofonu ötürüm bizim idmançılarımıza və onlar öz uğurlarından danışsınlar. Buyur, tanıyaq səni. Məhəmmədli olsun. Aysel, neçinci yeri qazanmışsan? Üçüncü yer. Üçüncü yer. Nə baş verdi ki, üçüncü yeri qazandım? Birinci yeri qazana bilmədim. Mənim uduzdum. Birinci rəqim uddum, ikinci rəqim uduzdum, üçüncü yer tutdum. Özün nəyi planlaşdırmışdı, neçinci yeri fikirləşdirdin? Birinci yeri. Birinci yeri. Amma üç, eyb yox. Hələ qarşıda aprel ayında deyirsiniz, yarış var. Bəli, beynəlxalq turnir var. İnşallah orada bəli. Birinci yeri qazanarsan. Bəli. Çox yaxşı. Buyurun. Mən Əsgərov Eşqin. Eşqin, bu qədər medalları gəzdirmək çətin deyil? Yox, çətin deyil. Şərəflidir yəqin. Bəli, şərəflidir. Qazanandan sonra şərəfli olur. Zülüm çəkib qazanır. Aha, neçənci yer olubsun? Birinci yerə layiq görüldüm hər iki yarışda. Finalda rəqiblərimi uddum və birinci yerə layiq görüldüm. Çox yaxşı. Zərbəliyev Nair. Siz neçənci yer? Mən martın 12-sində Bakıda keçirilən Respublika çempionatında birinci yerə layiq görüldüm. Çox yaxşı. Rəqibləriniz zəif idilər deyə birinci yerə layiq görüldünüz? Yox, rəqiblərimiz güclü də var idi, zəif də olur, güclü də olur. Siz daha güclü olsun yəqin. Çox yaxşı. Buyurun. Mən Məhərrəmli Balakişi. Balakişi, sən deyir ki, müəllimin deyir ki, sən az müddət məşğul olmuşsan. Bəli. Nə qədər vaxt məşğul olmuşsan? Bir ay. Bir aydır, bir ay amma uğur... İki ay olar. İki ay. Aha, neçənci yer olub sən? Birinci yer. Birinci yer olub. Nə baş verdi ki, sən iki ayın içərisində birinci yerə layiq görülə bildin? Rəqimim... Zəyv idi, hə? Xeyr, güclü idi. Bəs nə oldu ki, sən qalib oldun?
Döyüşdüm, yaxşı. Əsas ürək olmalıdır, ürək ilə döyüşmək lazımdır. Yaxşı döyüşdüm, ona görə birinci yer. Maşallah, maşallah. Çox pozitiv bir siması var bala kişinin. Uğurlar arzu edirəm sizin hər birinizə və bizi bu kiçik yaşlı idmançılarımızı da tanıyaq. Buyur. Məsəlmov Qadir, Bakı Respublikasında birinci yer görürüm. Bakı Respublikasında. Azərbaycan Respublikası, paytaxt Bakı. Çox yaxşı, maşallah. Sonra? Mən Məhərrəmləmin, Bakıda keçirilən? Bakıda keçirilən Respublika yarış üzrə üçüncü yerə layiq görüldü. Sən nə qədər vaxt məşğul olursan? O da iki ay məşğul olur. İki aydır. İki yəni, idmançı iki ay müddətində bir formaya gəlib düşüb və uğur qazana bilər? Bilsən, müəllimdən də çox şey asıldı. Yəni, belə, bunlar fiziki, həqiqətən də, ikisi də elə belə əm olurlar, fiziki qüvvəli uşaqlar. Genetik, deməli, kodlar burada öz rolunu oynayır. Bəli. Var ailənizdə idmançılar? Heyli, valla, kişi mikrofona danış. Yox, elə kimiz. Elə kimizsiz, hə? Bə. Atanız, əminiz və s. heç kimdə öbürlə idmançı? Heç. Yaxşı ki, siz məşğul olmuşsunuz, yəqin daha uğurlu perspektivləri çoxdur. Bəli, bunların əvvələr biz 2007-dən bunların kəndində, Tirzan kəndində fəaliyyət göstəririk. Bunların kəndində bizim Abdullazadə Vüsal dünya çempionu oldu. Prezidentin fərmanı ilə İdman Akademiyasına imtihansız qəbul oldu. Yəni, o kənddə həqiqətən də uşaqlar çox həvəslidir. Çox həvəslidir. O vaxtda... Nə ilə bağlıdır görürsən? Bilirsən, bu uşaqlar kənd uşaqlardır. Sırf kənd uşaqlarından. Bir də ürək lazımdır. Sonra texnikaları öyrənəndən sonra təbii ki, döyüş ucu adiləşir, belə deyək. Əsas idmançı da ürək olmalıdır. Sən nə qədər idmançını məşq elətdirsin də, əziyyət keçirsin də, əgər o uşaqda məqsəd yoxdursa, ürək yoxdursa, ondan döyüşçü olmaz. Belə deyək. Bu uşaqların elə bir ki, belə deyək, genindədir bu kənddə həqiqətən də. Çox yüksək səviyyədə həmişə uşaqlar olurdu. Maşallah, maraqlı məqamdır. Və siz qeyd etdiniz, kənd uşaqlarıdır. Yəqin bu, onların bərkə boşa düşməsi ilə ağaca durmaşmaq, dağa çıxmaq və s. yəqin bunlarla da əlaqədardır. Fiziki iş görürlər təbii ki, baxma, meşə yedirlər. Bərkiyirlər. Bəli, bəli. Bunlar... Məsələn, Spartada o vaxt deyirlər, döyüşü yetişdirirdi Sparta və orada dünyaya gələn xəst uşaq olurdusa, qayanın başından tulluyurdular ki, bizə sağlam uşaq lazımdır və həmin uşaqları çılpaq şəkildə sementin, betonun üzərində yatırır, soyuq yatırdılar və uşaqlar çox güclü döyüşçü olurdular. Dünyaya döyüşü bəxş edən bir şəhərdir. Bax, yəni bu yetişdirilmədən də əslində çox şey asıldı. Bəs ümumiyyətlə yaxşı idmançı olmaq üçün neçə yaşdan başlayıb idmana məşğul olmaq lazımdır? 6 yaşından biz idmana yəni götürürük. İsmail rayon idman kompleksində qəbul edirik. Mərkəz oradır. Yəni 6 yaşından üzü yuxarı idmançılar, yəni Amma ola bilər ki, kimsə tutaq ki, 15 yaşında gəlsin və o idmanda uğur qazansın. Təbii ki, bizim döyüşçümüz var. Məsələn, Zabit Səmədov əfsanəvi döyüşçüdür. Maqli ləqəbli tanıyır, bütün Respublika tanıyır. O, məsələn, Maqli adı tanış gəldi, amma öz adı yox. Zabit Səmədov çox güclü döyüşçüdür, həqiqətən də. O döyüş, məsələn, məşqlərinə başlayıbdır 17 yaşından. Bir dəqiqə Azərbaycanda demək olar ən tanınmış, ən öndə gedən idmançılardan biridir. Yəni, fəxrimizdir. Sizin qeyd elədiyiniz kimi bizdə məşqə başlamağın heç bir yaş məhdudiyyəti yoxdur. Birinci növbədə sağlamlıqdır. Həvəsdir, yəqin. Bəli, bəli. Ən azından özü müdafiə eləməyə. Bizdə 8 idman növünün birləşməsidir. Burada cido priyomları var, güləş var, boks var, hamısı var. Universaldır. Ona görə də ən azından özü müdafiə eləməyə çox gözəl. İkinci növbədə ki, sağlamlıqdır. Düzdür, təbii ki, hər bir uşaqdan idmançı olmur, belə deyək. Amma məqsəd qabağına qoyan idmançı gəlib o müxtəlif yerlərə, yəni öz əlindədir, çıxa bilər. Bugünküsün də cənab prezidentimiz bütün idmançılara yüksək səviyyədə şərait yaradıb bu. Ondan istifadə eləmək lazımdır. Bizim bizlərin vaxtında biz çətinlik keçmişik, yəni bugünküsün də kompleks sistemi, istili, bizlər amma o vaxtlar məşq eləyəndə, yəni soyuq bir yerdə heç məşq eləmək olmurdu. Bugünkü gündə çox qəşə şərait var, yaxşıda şərait yaradılıbdır.
bundan istifadə eləmək lazımdır. Mən sizinlə razılaşıram və idmana ümumiyyətlə Azərbaycanda qayğı çox böyükdür və demək olar ki, bütün rayonlarımızda idman kompleksləri yaradıldı. Bundan sonra sanki idman bir neçə pillə irəlilədi və son illərdə də əlbəttə ki, Avropa yayınlarının Azərbaycana keçirilməsi və s. kimi uğurlarımız idmanda olan irəliləyişlərimizdən xəbər verir və elə bunun sayəsində də idmana maraq artıb gənclərdə. Bəli. Məsələn, biz öz rayonumuzdan deyə bilərəm Şəkidən ki, demək olar, hamı öz övladını idmana yönləndirir. İsmaildədir, belədir vəziyyət. Bəli, İsmaildə çox yüksək səviyyədə idmançılar var bütün sahələrdə. Yəni, karate, əlbəyaxa döyüşlərdə, cidoda. Yəni, valideynlərin də çox həvəsi var. Əvvəllər, məsələn, üçün uşaqdır, gedirdi, məsələn, nailiyyət qazanıb gəlirdi, heç nə eləmirlər. Bugünkü gündə şərait yaradırlar, idmançıya yüksək səviyyədə hörmət edirlər, qiymət verirlər. Yəni, bu qədər. Çox yaxşı. Mənə həmişə maraqlı olub ki, idmançılar adətən güc nümayiş etdirən bir insanlardır. Amma mənə maraqlıdır, görsən idmançı ringə çıxdı, yaxud da həmin necə adlandırılırsa, mən bulan adlarını, döşəyə çıxdı. Bu zaman qorxu olur görəsən idmançılarda? Təbii ki, idmançıda məsuliyyət olmalıdır. Yəni, məsuliyyətsiz idmançı həmişə uduza bilər. Çünki özünə arxayınçılıq da yaxşı bir şeydir ölü. Təbii ki, peşəkar olandan sonra insan özünə arxayını olur ki, hə, uduzacam. Gəlirsən, elə bir görsən, vəziyyətə gəlib düşür. Bəli, o pik nöqtəyə cəyəb çatanda elə bir idmançıya uduzursan ki, adi bir, yəni, demək olmaz ki, idmançıdır. Yəni, özünə məsuliyyətli olmalısan, təbii ki, döyüşə çıxanda döyüş taktikalarını bilmək. Yəni, məsuliyyət başqa, qorxu başqa. Yəni, qorxu demək olmaz. Yəni, idmana o döyüşəyə çıxırsansa, qorxu olan idmançı da yəni qalibiyyət ola bilməz. Amma məsələn bax bunlar balaca uşaqlardır da. Bunlarda bəlkə də qorxu ola bilər, hə? Yox, bu qeyd eləyə bilərəm. Səlimov Qadir 3 ildir idmanla məşğul olur. 9 yaşı var. 6 yaşından bu uşağı gətirib qoydular. Dəfələrlə respublika çempionudur. Yəni çox güclü döyüşçüdür. Emamadan çıxır, yəni setka döyüşünə çıxır. Demək olar təbii ki, yəni valideynləri dəstək olur bu uşağa. Təbii ki, bütün yarışlara, yəni demək olar hamısına çıxır. Emamadan, kimboksdan, əlbəyəxan. Zədə aldığı olub bəs? Bizi də olub, böyük uşaqlardan olubdur. Belə. Amma travmasız idmançı, yəni əgər bu idmana gəlirsən, sən fikirləşməlisən ki, zədə də ola bilər, burnun da sına bilər, qolun da sına bilər. Burada bizdə çünki balevoylar var, qolun qıçın balevoya yerdə salırlar. Bu təbii olan bir şeydir. Əgər idmana nəyəsə əldə eləməkdən ötəri, nəyəsə qurban verməlisən. Yəni, bunları fikirləşirsənsə, deyir, əgər igid o pis şeylər fikirləşərsə qəhrəman olmalı. Sonunu düşünən qəhrəman ola bilməz deyirlər. Gəl soruşaq görür uşaqlardan qorxuları var, mikrofon zəhməti. Sən elə özün də cavab verə bilərsən. Qorxursuz döyüşənlər. Düzünü de. Ola bilməz. Axı səni vuracaqlar, döyəcəklər. Bəzi vaxtlar qorxursan. Hansı vaxtlarda məsələn qorxursan? Nə baş verəndə? Bilmirsən. Amma yəni bəzi vaxtlar qorxu olur hər içində. Bu da təbii bir məsələdir əlbəttə ki, çünki az yaşlıdırlar və o da döyüşə çıxır. Məsələn, mənim özüm üçün də mən fikirləşirəm ki, valideyn kimi belə insan həyəcan keçə bilər, nələr baş verir, nə olur, çox çətindir. Təzə vaxtda, yəni birinci dəfə belə deyə yarışa çıxanda insanda mandraj deyilən bir şey olur. Bu hər birimizdə olub, hər birimiz o yolu keçmişik. Təsəvvür elə, o döyüşə çıxanda heç qıraqda o müəllimin nəsə deyirsə, sən onu eşitmirsən. Ancaq fikirləşsən ki, bizdə döyüş tez qutarardı, ya udardım, ya uduzardım. Yəni bu, o tədrizən 2 dəfə, 3 dəfə döyüş keçirdəndən sonra, peşəkar olandan sonra, o döyüş belə deyək ki, döyüş sənə üçün olur adi, məsələn üçün də belə deyək. O dostlarınla gedib haradasa bir yanında çay içmək və yaxud da başqa bir... Yəni, rahat bir şey. Bəli, təbii, ondan zövq alırsan. Aydındır. Son olaraq nə demək istəyirsiniz? Qarşıda sizi nələr gözləyir? Yarışlara necə hazırlaşırsınız? İşlərinizdən bir qədər də danışın və yekunlaşdırın. Yarışlara biz yüksək səviyyədə hazırlaşırıq, uşaqları hazırlaşdırıq. Bizdə 2 dənə zal var. Demək olar ki, elə ikisində də çox yüksək səviyyədə məşqlər keçirilir. İnşallah məqsədimiz odur ki, 2017-də İslam Olimpiyadası gəlir qabaqda. Ora uşaqlardan 2 nəfər, 3 nəfər bizim komandadan düşsün. Yəni Allahın köməyinə ora düşsə, yəqin ki, inşallah bu uşaqlar belə pis çıxmasın. İsmaili komandası
həmişə federasiyada çıxanda, döyüşə çıxanda tanınıbdır. Həmişə bizim idmançılara hörmət qoyublar, yəni yaxşı idmançı kimi. İnşallah məqsədimiz odur ki, İslam Olimpiyadasına Allahın köməli ilə İnşallah Allah nəsib edər. İnşallah qalibiyyətlər, inşallah uşaqlar yəni yüksək səviyyədə məşqlərimiz gedir hal-hazırda. Çox yaxşı. Mən də sizə uğurlar arzu edirəm. Elə bu uşaqların da hamısına uğurlar arzu edirəm. Və ümumiyyətlə idman elə bir sahədir ki, çətin də olsa, amma şərəfli bir sahədir. Hı. Çünki məhz yalnız idmançılara şamil olunur. İdmançılar bunu edə bilirlər. Azərbaycan bayrağını qaldıra bilirlər, himnlərini səsləndirə bilirlər. Bu yalnız idmançılara məxsus olan bir şərəfdir və dünyanın da ən gözəl hissidir. Ona görə də siz də bunu qiymətləndirin uşaqlar və daha yaxşı məşq edin. Bir idmançı kimi Azərbaycan tarixinə və hətta dünya tarixinə öz adınızı yazdırın. İsmayıllı rayonu olaraq sizin də nə uğurlarınız olarsa bizə daim işıqlandırmağa hazırıq. Çox sağ olun. Təşəkkür edirik. Region TV-nin rəhbərliyinə də təşəkkürümüzü bildiririk. Həqiqətən də bizə həmişə dəstək durursunuz, həmişə işıqlandırırsınız. Sağ olun. Noruz bayramınızda mübarək olsun. Təşəkkürlər. Biz də sizi təbrik edirik. İsmayıllı rayonunun həm bütün əhalisini təbrik edirik. İdmanda və bütün sahələrdə uğurlarımızın həmişə bol olmasını arzu edirik. Davam edirik.